Minimum ödəniş et, pulunu 2-3 qat artırıb geri qaytaraq. Sosial şəbəkələrdə şans oyunlarından pul qazandırmaq adı ilə bu cür elanlar verilir. Üstəlik, səhifələrdə onlara müraciət edərək yüksək məbləğlərdə pul qazananların olduğu göstərilən paylaşımlar da edilir. Buna inanaraq belə sosial şəbəkə hesablarına yazan, hətta pul göndərənlər də az deyil. Xəzər xəbərə müraciət edən vətəndaş da belə dələduzluqla üzləşdiyini bildirib. Sosial şəbəkədə qabağıma çıxdı ki, bizi 30 manat atırsınız, biz sizin üçün oyun oynayıb və bu pulu yuxarı məbləğ edib sizə qaytarırıq. Mən də atdım, amma sonra mənə nə pulu qaytardılar, nə də zənglərimə cavab verirlər. Ümumiyyətlə, bu nömrəyə heç zəng də çatmadı. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Xəzər xəbərə bildirilib ki, sosial şəbəkələrdə saxta səhifələrin açılması və insanların aldadılaraq pul vəsaitlərinin ələ keçirilməsi ilə bağlı polisə məlumatlar daxil olur. Edilən hər bir müraciət əsasında araşdırma aparılır və həmin şəxslərin müəyyən olunaraq məsuliyyətə cəlb edilmələri istiqamətində tədbirlər görülür. Onlayn qazanc, əlavə gəlir adı altında bu cür paylaşımlar edən səhifələr sosial şəbəkələrdə kiberdələduzluqla məşğul olan səhifələrdən biridir. Polis əməkdaşları tərəfindən qeyd edilən hüquqəzid hallarla bağlı mütəmadi olaraq əməliyyat texniki tədbirlər həyata keçirilir və həmin səhifələri idarə edən şəxslər saxlanılaraq barələrində məsuliyyət tədbirləri